etibarən mən filanın təqdimatında kitabı dinlə layihəsi efirdə olacaq. Layihədə müxtəlif Azərbaycan və dünya yazarlarının əsərləri öz əksini tapacaq. Siz də istədiyiniz əsərləri şərh bölümündə qeyd etməniz kifayətdir ki, biz onları səsləndirək. Sağ olun. İstədiyiniz əsərləri və yazıçıların kitablarını Layihədə müxtəlif Azərbaycan və xarici yazarlarının əsərləri öz əksini tapacaq. Siz də dinləmək istədiyiniz kitab... Ну, говори, докончи. Супер, дегенчик, не бесплатно. Бір шей гәті, да, бұрасында да ерақ. Бар, мәсәк, саш крем план бар. Саш крем план бар, бұрағын ерақ. Бүш-бүш бәрі. Layihədə istədiyiniz müxtəlif Azərbaycan və dünya yazarlarının əsərləri öz əksini tapacaq. Siz də dinləmək istədiyiniz kitabları və müxtəlif yazıçıların əsərlərini qeyd bölümündə şərh bölümündə qeyd. Thank you.